okula bugün sizlerle birlikte. Tanıtım elətdir, tanıtım eləyəcəyəm. İndi yenə ki maşındayam. Büyüm gündən gəlirəm. Aha, yanmışam indi burada, yəni dükkana getdilər. Aha dostlar, dediyim kimi sizlər demişdim şan. Şan Lüş Basanlı ilə Şan dayım yəni ki oyna videosu çəkəcəm. Sabah da video atacağam. Smash off eləyəcəyik. Kim ucuzdur? Zop. Şillə vuracaq özünə. Elə tanıtım deyil, bir dənə yəni ki balaca şeydir, axtarıb 45 saniyəli bir dəqiqəlik. Aha, bilirəm ki video gəlmirdi, bir həftə, üç həftə, iki həftə zaddı videomuz da gəlmir. Paranormal olaylar videosundan sonra gəldi. Aha, gəlmədi. Dostlar, 6-cı gün zədd, birinci gündə bugün. 6-cı gün məşqə yedəcəm, oradan bəlkə vlog çəkə bilərəm. O dəqiq olsun. Haradayam desiniz? Aha, haradayam desiniz? Lökbatanda qalıram. Lökbatanda qalıram, Kadevirin binalarının arxasında qalıram. İnsan keçib gəlir, ona görə çox danışmıram. Aha, Kadevirin arxalarında qalıram. Binaların, həyat evlərində qalıram. Bilirsiniz ki, elə həyat evindəyəm. Obsi bir kanalımda da baxsız. Aha, 2 dəqiqə oldu, 2 dəqiqə yaxın. 1 dəqiqə 55 dəqiqə. 06-dır bunun vəzifəsi. Aha. Qadabirin arxalarında qalan binaların dediyim kimi Elşan dayımla, Elşan Lüşbatanlı dayımla videomuz da gələcək. Dəqiq ola bilərsiniz. Sabah ben söz verə bilmir çox mənə. Mən də yəni ki indi sizlərə çox söz verə bilmərəm. Söz verə bilməz də bəlkə də haçansa yəni ki videomuz da gələcək. Elə videomuz da bu qədər son, videonu bəyənməli, ləyəkət olaraq yorumu yazmağa yazıdan çıxamayın. Həm də ki, Poppy, Poppy, başqa nə idi onun adı? İvan adlı 7 yaşındakı uşaq ölüb, onlar haqqında, yəni ki, gələcək, mən ancaq ki, əyləncəli videolar çəkirəm. O gələcək bəlkə də, onu yaxşı bilmirəm, prosta əyləncəli videolar çəkənəm mən. Kanalımda 12 abunə olmuşuq, çox sağ olun, bir dənə abunəmiz artdı, 11 idi, indi olub 12, video gələcək, 10 abunə özəl videomuz, sağ olun, salamat qalın, aha, sağ olun.